Moskvaya səfəri zamanı Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Qırğızıstanlı həmkarı Ruslan Kazakbayevlə iki tərəfli görüş keçirib. Görüş zamanı tərəflər siyasi və diplomatik münasibətləri, habelə Azərbaycanla Qırğızıstan arasında gələcək əməkdaşlığı müzakirə edib. Qeyd edək ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Müstəqil Dövlətlər Birliyi ölkələrinin Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak etmək üçün artıq ikinci gündür Moskvada səfərdədir. Səfərin birinci günü isə aprelin 1-də Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında iki tərəfli görüş keçirilib. İki ölkənin Xarici İşlər Nazirləri Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il razılaşmalarının həyata keçirilməsinin gedişatını, xüsusilə Dağlıq Qarabağdakı humanitar tapşırıqların həllinə dair məsələləri, regionda iqtisadi əlaqələrin və nəqliyyat kommunikasiyalarının bərpa olunmasını müzakirə ediblər.